Ermənistanın Azərbaycanın azad edilmiş torpaqlarında kütləvi şəkildə yerləşdirdiyi minalar mülki insanları öldürür, şikəst edir və ətraf mühitə zərər vurur. Bu, Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hökmat Haciyev özünün Twitter-dəki səhifəsində yazıb. Ermənistan mineralanmış ərazilərin dəqiq xəritələrini təqdim etməkdən imtina edir. Ermənistanın məsuliyyətsiz davranışı ciddi qınanğa səbəb olmalıdır, Azərbaycan prezidentinin köməkçisi qeyd edib.